Real Təhlil ve İnformasiya Mərkəzi Mir Şahin. Hər vaxtınız xeyir. Həftəni xüsusi təyinatlarla aldırmaq da olar. Çünki bu həftə bir-biri ilə bağlı o qədər maraqlı hadisə baş verdi ki, sözün düzü təyinat adına ondan uyğununu sadəcə tapa bilmədi. İlk baxışda Azərbaycan-Türkiyə hərbi təlimləri və onunla bağlı olanlar ən yadda qalan hadisə olmalıdır. Amma biz əslində meydanda daha böyük bir hərəkatın olmasını görməliyik. Hərbi təlimlər isə baş verənlərin, təqdim olunan nəhəng prosesin yalnız bir qoluydu. Həftə 7 gündən, hətta aydan, aylardan böyük oldu. Geniş bir miqyasda, istər hərbi, istər siyasi, istər iqtisadi, istər elmi-intellektual, istərsə də media-mətbuat qüvvələrinin prosesli iştirakı baxımından azad edilmiş ərazilər üçün alınmış texnikanı da əhatə edən çox ölçülü müstəvidə bir hərəkatın şahidi olduq. Dediyimiz kimi, bir tərəfdən Azərbaycan-Türkiyə hərbi təlimlərinə start verildi. Qardaş yumruğu adı altında, düşmən başının üstü üçün olan yumruq. Danışıram və düşünürəm ki, cəmi 2 ildən biraz artıq vaxt keçib, amma baxın, həm də nə qədər çox vaxt keçib. Yadımıza 2020-ci ilin oktyabr ayında Prezident İlham Əliyevin xalqa müraciətini salaq. Daha doğrusu, o müraciətin F-16 qırıcıları ilə bağlı yerini. Mənə sual verilir ki, Türkiyənin F-16'ları nə gəzir sizdə? Mən cavab verməkdən yorulmuşam. Gedin açın da peykiniz var da, görmürsünüz nə qayırır? Gedin baxın da F-16 neyinir? Havadadır, yerdədir. Hər kəs bilir ki, yerdədir. Ödə təlimlər üçün gəlir və müxaribə başlayanda qalıbdır. Türkiyə qardaşlarımız onları saxlayıblar bizə mənəvi dəstək vermək üçün. Bir də ki, əgər bizə qarşı kənardan aqressiya olarsa, o F-16'ları görəcəklər onlar. O zaman yerdə dayanan F-16 böyük səs-küy yaratmışdı. Bu həftə isə F-16'lar səmadaydı və yerimiz də, göyümüz də böyük Turan gücünü nümayiş platformasına çevrilmişdi. İki dövlət, bir millətin vahid ordusu tək meydandaydıq. Yəqin ki, dünyada ikinci belə bir nümunə yoxdur. Bir-birindən asılı olmayan, müstəqil, amma həm də bir-birinə bütün qan damar sistemi ilə bağlı olan dövlət cütlüyü qardaşının ordusunu öz ordusu tək salamlasın, təbrik eləsin. Azərbaycan və Türkiyə silahlı qüvvələrinin birgə təşkil etdiyi hərbi təlimlərin uğurla başa çatması münasibətilə təbrik edirəm. Bu təlimlərin adı qardaş yumruğudur. Bu, Türkiyə-Azərbaycan birliyinin növbəti təzahürüdür. Birliyimiz sarsılmazdır, əbədidir. Yaşasın Türkiyə-Azərbaycan qardaşlığı. Tatbikatların zor hava koşullarında, zor mevsim koşullarında iki kardeşin bunu gerçekleştirmiş olması inanıyorum ki sizlerin çok daha güçlenmesine vesile olacaktır. Güç bulmasına vesile olacaktır. Sizleri ben tekrar tebrik ediyorum. İlham Aliyev kardeşime gösterdiği bu kardeşlik sebebiyle, bu sevgi sebebiyle ben de gönülden kendisini tebrik ediyorum. Bu təlimlər yalnız təlim deyildi. Bu, beynəlxalq reallığa təklif edilən əsl müttəfiqlik örnəyi idi. Bu təlimlərə qədər Prezident İlham Əliyevin belə bir bəyanatı da olmuşdu. Bizim Türkiyə ilə dövrü əsaslarla bir il ərzində ondan artıq bircə hərbi təlimlərimiz olub. Onlar həm Türkiyə, həm Azərbaycanda təşkil olunur. Bu, regional sabitliyin və təhlükəsizliyimizin mühüm meyarıdır. Azərbaycana və ya Türkiyəyə qarşı məkirli planları olanlar bilməlidirlər ki, Türk ordusu tək özü deyil, orada həmçinin bizim ordu da var. Bizim ordu isə tək özü deyil. O cümlədən orada Türk ordusu da var. Sərhədimizdə təxribatları planlaşdıranlar, bizi qorxutmağa çalışanlar bu planlarını yaddan çıxarmalıdırlar. Bu bəyanat qardaş yumruğu təlimləri ərəfəsində özü də dünyanın düşünən başlarını təmsil edən nüfuzlu kafedra sahiblərinin qarşısında səslənmişdi. İndi isə prezident və ya prezidentlərin, ordu yaxud orduların çiyin-çiyinə, omuz-omuza birgəlik, bir yerdəlik, bir göydəlik nümunəsi təqdim edilirdi. We'll be right back.
Prezident İlham Əliyevin Türkiye'nin Milli Müdafiə Naziri Hulusi Akar'ın başçılığı etdiyi Türkiye Silahlı Qüvvələrinin baş qərargah rəisi, quru qoşunları, hərbi dəniz qüvvələri və hərbi hava qüvvələri komandanları da daxil olmaqla nümayəndə heyətini qəbul etməsi isə son zamanların təhdidləri, namərd qonşuların müxənnət əlbirlikləri fonunda tarixi əhəmiyyətə malik idi. Bu görüş Azərbaycanla Türkiyənin bundan sonra da daim bir-birinin yanında olacağına mesajı idi. Hulusi Akar'ın Azərbaycana səfərini Ulu Öndər Heydər Əliyevin anım günü ilə bağlaması isə həm də ki, xalqın tarixi öhdəliyi, tarixi andına işarə idi. Böyük Atatürk'ün Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir, Azərbaycan bizim qardaşımızdır vəsiyyəti ilə, qardaş münasibətlərimiz iki dövlət bir millət adı ilə tarixi həqq edən Böyük Əliyevin ruh bağlılığına, ruh əqdinə ehtiram idi. Elə Prezident İlham Əliyevdən gətirəcəyim bu misal da az əvvəl eşitdiyiniz iki stat kimi tarixi çəkiyə malikdir. Türk ordusu tək deyil, orada həmçinin bizim ordu da var. Bizim ordu isə tək deyil, o cümlədən orada Türk ordusu da var. Bayaq mən bir detallı xüsusi qeyd elədim. Hərbi təlimlərdə F-16'ların da iştirakını, amma ondan o qədər də az təşviş yaratmayan başqa bir faktı da diqqət yetirməyinizi istəyirəm. Azərbaycanda xüsusi ehtiram və etimada sahib, hamının Bəxtiyar Paşa adlandırdığı, artıq əfsanəvi adlandırılacaq Bəxtiyar Ərsayın dövlətin rəsmi kanalı vasitəsilə xalqa müraciətinə. Azərbaycan ordusu və Türk Silahlı Qüvvətlərinin birlikdə icra etmiş olduğu bir çox tətbiqatdan bəlkə də bu il itibarilə icra etdiyimiz son tətbiqatdır. Bu tətbiqata geniş miqdarda komuta kademesinden personelimiz, generallerimiz, subay ve asubaylarımız, erbaş verilerimiz, özel birliklerimiz, komando birliklerimiz, hava kuvvetlerinden ve kara kuvvetlerinden çeşitli silah ve sistemlerimiz katıldı. Azerbaycan ordusundan da aynı şekilde geniş bir katılım oldu. Bu tatbikatta şunu kazandık diyebiliriz hanımefendi. İki, Sayın Cumhurbaşkanı'nın ifade ettiği gibi, bence bunun üstüne çok fazla söz söylemek olmaz. Tek millet, iki devlet, tek ordu. Azərbaycan-Türkiyə münasibətlərinin Şuşa bəyannaməsi ilə başlayan rəsmi müttəfiqliyi dövründə şahid olduğumuz xüsusi hadisələr fonunda bu faktın dəyəri həm də ona görə xüsusidir ki, biz artıq iki dövlətin bir milləti kimi vahid ordu barədə də açıq danışa bilirik. Yəni buyurun, baxın, biz birlikdik və heç kimdən heç nəyi gizlətmirik. Heç kimdən nə qorxur, nə də çəkinirik. Türk-Azərbaycan qovuşması baş verib. İndi isə Azərbaycanın bütün fiziki və mənəvi perimetrlərini əhatə edən çox istiqamətli təlim-treyning sisteminin başqa səmt və cinahlarına keçirəm. Əslində, Azərbaycan və Türkiyənin birgə hərbi təlim keçirməsi təzə xəbər deyil. Bu təlim isə məhz ona görə xüsusi idi ki, o Azərbaycanı təkləmək, onun gözünü qorxutmaq istəyən qüvvələrin, avtofalarının ya fərqi yoxdur, tanklarının lüləsinin bizə tuşlandığı vaxtda təyin edilmişdi. Açıq təhdid qarşısında qalmış Respublikamız tarixinin daha bir nümayişkaranə dəstəyini alırdı. Bu təlimin mesajı əhatə radiusu böyük idi. NATO qüvvələrinin ən böyük, ən azmanlarından biri Türkiyə Azərbaycanı müdafiə etmək, onun yanında olmaq xəbərdarlığı eləyirdi. Və hərbi səviyyəsi ötən əsrin nimdaş standartlarına güc bəla ilə cavab verən İran, Ermənistanın yanında olduğunu aşkar elan eləmiş və bizim üzərimizə tolazlanmışdı. Bir daha baxırıq və şahid oluruq. İranın keçmiş qardaş rejimi bizə nə deyir? Sadəcə deyir ki, bağışlayın, qardaşınız qardaş çıxdı, amma dırnaqda. İndi isə dırnağı götürək və baxaq. Biraz da istehza ilə baxaq. Və Müzəffər Ali Başkomandan İlham Əliyevin soyuqqanlı, sakit və qəti mövqeyini xatırlayaq.
İşğal dövründə İran hərbi qüvvələri Azərbaycanın işğal olunmuş ərazisi ilə sərhəd olan ərazidə heç vaxt hərbi təlim keçirməyib. Onlar bunu edə bilərdilər. Azərbaycan sərhədinin 132 kilometri işğal altında olub və bu Azərbaycanla İranın sərhədidir. Bəs onlar niyə o sərhəddə hərbi təlimlər keçirməyiblər? İran rəsmiləri, o cümlədən çox yüksək vəzifəli şəxslər Ermənistanın ərazi bütövlüyünü İran üçün qırmızı xətt olduğunu bildirirlər. Niyə onların heç biri bizim haqqımızda eyni şeyi demədi? Bizim ərazilərimiz 30 il işğal altında olur. İran rəsmilərindən Azərbaycanın ərazi bütövlüyünün qırmızı xətt olduğunu eşidən oldu mu? Xeyr, bunlar Azərbaycan xalqının verdiyi suallardır. Bu sualı yalnız mən vermirəm, ancaq hər bir Azərbaycanlı öz ölkəsi barədə düşünür. Bu sualı verir və cavab tapa bilmir. Ona görə də indi İranla Azərbaycan arasında baş verənlər bizim tərəfimizdən yaranmayıb. Biz yalnız cavab veririk və istər sözlə olsun, istərsə də əməllə hər cür anti-Azərbaycan addımına cavab verəcəyik. Biz də onlardan qorxmadığımızı nümayiş etdirmək üçün İran sərhədində hərbi təlimlər təşkil etməli olduq. Biz onlara deyirik ki, onlardan qorxmuruq. Biz öz həyat tərzimizi Azərbaycanın və Azərbaycanlıların, o cümlədən İrandakı Azərbaycanlıların dünyəvi inkişafını təmin etmək üçün hər şeyi edəcəyik. Onlar bizim millətin bir parçasıdır. Prezidentin istinad etdiyi təlimləri Azərbaycan ordusu tək başına keçirmişdi. Amma namərd qonşumuzun təlim təhdid tonunun qarşısına mütləq bir Həzrət Abbas şilləsi ya da yumruğu çıxmalı idi. Qardaş yumruğu şəklində. Yeri gəlmişkən, İran sərhədlərimizdə bizə qarşı təlimlər keçirəndə ordugahlarından birinin adını elə Həzrət Abbas da qoymuşdu. Baxmayaraq ki, bizim qolumuz Haqqın əbəlfəz qolu kimi bu təşbihə daha çox layiq idi. Çünki Azərbaycan-Türkiyə birliyi düşmənin başı üzərinə Həzrət Abbas qolunu haq naminə, ilahi ədalət naminə qaldırmışdı. Təlimdə istifadə olunan bütün vasitələr, üsullar, alətlər təkcə Ermənistan üçün deyildi. Biz eyni zamanda bəyan edirdik ki, İranda da anlasınlar. Yeri gələndə, elə göy də gələndə, Araz bizim də aşığımızdan ola bilir. Biz daha çevik, daha müasir vasitələrə malikik. Biz onlara deyirik ki, onlardan qorxmuruq. Biz öz həyat tərzimizi Azərbaycanın və Azərbaycanlıların, o cümlədən İrandakı Azərbaycanlıların dünyəvi inkişafını təmin etmək üçün hər şeyi edəcəyik. Onlar bizim millətin bir parçasıdır. Söhbətə başlandı dedi ki, Azərbaycan həftəsi xüsusi təyinatlı olub. Şaxələndirilmiş həftənin başqa bir məziyyəti haqda danışaq. Böyük təlimin başqa hissəsidir. Məsələn, indi təqdim edəcəyimiz mənzərə belədir. Dövlət işğaldan azad edilmiş ərazilərdə quruculuq bərpa işləri ilə məşğuldur. Biz əlbəttə hərbi cəbhəxanamızın qeydinə qalırıq, amma eyni zamanda da mahiyyətimizin, məramımızın dinç bərpa və yenidən qurmaya kökləndiyini elan edirik. Məsələn, bu texnikalar bütünlüklə abadlıq üçündür. Onlar işğaldan azad etdiyimiz ərazilərə göndərilməkdən ötürü alınıb. Və əgər bugün biz müharibədə ciddi ziyan çəkmiş, dağıntılara, yanğınlara, bombardmanlara məruz qalmış Ukraynaya əl tuturuqsa, o canlı yananlığın kökü bax elə bu milli xarakterə bağlıdır.
Azərbaycanın, onun alicənab xalqının təbiəti elədir ki, o müharibə yox, ədalət istəyir, sülh istəyir. Ona görə bu ölkə qoşulma məhrəkatının sədri kimi BMT-nin xüsusi toplantılarını çağırırdı və vaksin millətçiliyinin əleyhinə çıxış edirdi. Hətta İranın özü kimi sədaqətə yararsız dövlətə belə milyon dollarla yardım edirdi. Burnundan gəlməsin, haram xoşu olmasın, soydaşlarımız oradadır. Beləliklə, bu həftə Azərbaycan bütün istiqamətlər boyu təlim keçirdi. Hərbi təlimlərdən danışdıq, fövqəladə bərpa miqyasaqda danışdıq, işğaldan azad edilmiş, amma müvəqqəti olaraq hələ ki, sülh məramlı qüvvələrin yerləşdiyi ərazilərimizə monitoring qrupu göndərməyimizə də mövzunun davamı kimi baxaq. Təlimlərin daha bir qolu kimi. 29 ildən sonra Xocalıya yollandıq. Araşdırmağa başladıq ki, düşmənlər tariximizin ən böyük soyqırım məskəni kimi təhtəl şurumuza yerləşdirdiyi bu torpaqların dibini necə qaz yırmış. Xocalıya görə hesab tələb etməyə başladıq. Dekabrın 7-sində Xocalıda keçirilmiş ikinci görüşdə Rusiya sülh məramlı kontingentinin komandanı General Volkovla Azərbaycan nümayəndə heyəti arasında keçirilmiş ikinci görüşdə də bildirilmişdi ki, Azərbaycan tərəfindən ki, bu ərazilərdə monitoring aparmaq Azərbaycanın hüququdur, çünki bu Azərbaycanın ərazisidir və bununla bağlı yol xəritəsi var. İlkin xəritələr artıq Rusiya sülh məramlı komandanlığına təqdim olunub və həmin ərazilərin öyrənilməsi və faydalı qazıntılardan qanunsuz istifadənin qarşısının alınması üçün ilk növbədə bu monitorinqlərin keçirilməsi zəruridir. Yəni bu əslində həm dəymiş ziyanı müəyyənləşdirəcək Azərbaycan iqtisadiyyatına, eyni zamanda ekoloji vəziyyəti də artıq Qarabağda və ümumiyyətlə bölgədə tam olaraq təhlil etmiş olacaq və eyni zamanda həmin monitorinqlərin nəticələrinə əsasən yol xəritəsi tərtib olunacaq. Bu çox vacib bir məsələdir. Dırnaqarası sülh məramlarının üzərinə mülki media yürüyüşümüz təbii ki, dinç xarakter daşıyırdı. Biz özümüzə məxsus olanın hesabını soruşmağa gedirdik. Qanunla, mənəviyyatla, mikrofonla, kamera ilə, dinç, abadlıq, ədalət naminə. Və burada Azərbaycanın milli xarakteri ilə Ermənistanın milli xarakteri üz-üzə gəlirdi. Azərbaycan dinç qurucu, abad və bərpa gələcək üçün addımlayır. Arabaya söykənən iti qovulmuşlar isə kölgələri qarışdırıb yenidən quyruqlarını əstirirdilər. Bu, o vaxt baş verirdi ki, Xankəndidən Bakıya hələ də separatçı nağıllarının üç almasından baxan Araik Artunyan kimi bir dəmdəmə ki, Fransada öz məhəbbət üç bucağının Edip kompleksinin içində idi. Həm də və daha çox Fransanın maraqlarının içində əriyib itmək üçün. Axı, Fransa Avropa İttifaqının Ermənistandakı missiyasının mandatının vaxtını uzatmaq istəyir. Əsas məqsəd də budur ki, onu gələcəkdə daimi missiyaya çevirsin. Əlbəttə, Azərbaycan Avropa İttifaqı ilə münasibətləri qaydasındadır. Elə bugünlərdə Azərbaycana səfər etmiş Albaniyanın baş nazirinin dilindən deyilən bu sözlər də kifayətdir ki, Avropanın təşəkkür ünvanına çevrildiyimizdən rahatlanaq. Təşəkkür edirəm, cənab prezident. Bu mənim üçün şərəfdir. Mən də təşəkkürümü ifadə etmək istəyirəm. İcazə verin, deyim ki, məsələlərin gedişatı ilə bağlı təəssüratım heyrətamizdir. Söhbəti bununla Azərbaycanın Avropanın enerji təhlükəsizliyində oynadığı müstəsna rola gətirirəm. Rusiya-Ukrayna müharibəsindən sonra Avropada mənzillərin orta hərarəti düşüb və düşməkdə davam edir. Azərbaycan qazı bu saat havadan artıq, oksigenin dəyərlidir onlardan ötürü. Avropa İttifaqı isə Bakının qiymətini yaxşı bilir. Əliyev-Mişel münasibətlərinin indiki səviyyəsindən bərk narahat olan Avropa İttifaqında Azərbaycanla münasibətləri pozmağa cəhd edən qüvvələr də var və Fransa məhz o qüvvələrə başçılıq edir. Baxmayaraq ki, Fransanın bu siyasəti həm də Avropa İttifaqının ümumi kursuna ziddir. Ermənistan isə öz yeni siyasi məşuqu, yəni Fransa ilə birləşərək öz keçmiş sevgilisinə, Rusiyaya, Razbot və qızlıq familiyası elan etməklə özünü Parisin sevgi oxlarına oqqay deyə tuş etməkdədir. Paşinyan Makronun bu bacılar əsərində sadəcə bir obraz olmağa çalışır. Tarixi boyu Rusiyanın altında yaşayan Ermənistan indi Fransanın qucağına, koloniyasına keçməyə razı və hazırdır. Ən maraqlısı da bu acı xəyanəti Rusiyanın boyunardı izləməsidir. Nəsirdirsə, ortada heç qısqanclıq filan da yoxdur. Rusiya sülh məramları Ermənistandan, İrandan Qarabağın erməni əhalisinin yerləşdiyi hissəyə silah, sursat daşınması barədə iddiaları cavab verərkən sanki uşaq başı alladılar.
Amma axı biz də uşaq deyilik və bütün bu proseslərin arxasından Andrey Volkovun qulaqlarını görürük. Biraz sıxma boğmaya salan kimi isə Volkov olur Qolubov. Başlayır acizanə etirafa. Ay dəftərim evdə qalıb, mamam şalvarımı yuyub, asmışdı, qurumayıb. Evimizdə qonaq var idi deyə hazırlaşa bilmədim. Nəzarət buraxılış məntəqəsində hələ ki monitoringə imkan verən normal avadanlıq gətirilməyib və s. O saat soruşmaq istəyirsən, bəs onda bugünə qədər maşınlarda silah-sursat, eşkək üçün zəfəran daşındığını ya daşınmadığını nə ilə yoxlamışsan? Alış, güya Andrey Volkov yalnız indi şübhələnib ki, orada hansısa yüklərin altından nə isə keçirə bilərdilər. Принято решение сейчас вот с целью недопущения, значит, ввоза сюда, значит, каких-то мин, оружия, запрещенных средствами поражениями. Вот. Мы сейчас с азербайджанской стороной достигнуто соглашение сделать такую мини-таможню, оборудование специально поставить на нашем первом посту, который находится везде у моста. Это будет совместно с азербайджанской стороной? Значит, ну, специалисты наши будут, то есть мы сами будем контролировать, но обмениваться информацией, понятно, что с азербайджанской стороной. МСМ да буду ки, Русия сульмерамлары бу гэлэмун кими тез-тез уйгун жэнге түшүрлэр. Бизе дейлэр ки, как положено, сизин дедиинизди. Мэсэлэн, Азербайджан топонимлэрнин гэссэн эрмэнлэштирилмэсинин сэбэбэ хаккында суалмыза жавап берэркэн, бэлэ олур хэр шэй. Все, что касается топонимов, с уважением пишем в азербайджанскую сторону через совместный российский-турецкий центр все документы только с теми названиями, которые азербайджанская сторона нам прислала эти топонимы. Мы все пишем так, как положено. Волков и командасы ermenlerin yanında onların rengini alır. Məsələn, Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Əmlak Məsələləri Dövlət Xidməti və Azərgold Qapalı Səhmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət monitoring qrupunun sülh məramların məsuliyyət zonasına ezaməti zamanı olduğu kimi. Azərbaycan tərəfindən əldə edilmiş məlumata əsasən, xüsusilə Qızılbulaq qızıl və dəmirli mis molibden yataqlarında təbii sərvətlərin qeyri-qanuni istismarı və talanmasında aktivləşmə, o cümlədən ekoloji fəsadların pisləşməsi müşahidə olunur. Cari il 3 dekabr tarixindən etibarən Azərbaycan mütəxəssislərinin əraziyə səfərinin və monitorinqin üsullarını müəyyənləşdirmək məqsədi ilə Azərbaycan Respublikasının aidiyyəti dövlət qurumlarının nümayəndələri və Rusiya sülh məramlı kontingenti arasında danışıqlar aparılıb. Əldə olunmuş razılığa uyğun olaraq 10 dekabr tarixində faydalı qazıntıların qanunsuz istismar olunduğu bu iki əraziyə Azərbaycan nümayəndələrinin səfər etmək cəhdinə baxmayaraq bu səfərə maneçilik törədilib. Rusiya sülh məramlı kontingentinin heç bir tədbir görməməsi fonunda yerli sakinlərin əvvəlcədən planlaşdırılmış aksiyası səfərə mane olub. Bu vəziyyətlə əlaqədar Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi Rusiya tərəfinə müvafiq nota təqdim edib. Əldə olunmuş razılığa uyğun olaraq Azərbaycan nümayəndələrinin qeyd edilən yataqlara maneəsiz girişinin təmin edilməsinə bir daha çağırış edilib. Belə səfərə maneçilik törədilməsi və ya hər hansı bir şərt ilə əli sürülməsini qəbul edilməz olduğu vurgulanıb. Beləliklə, hər şey aydın olur. Üç tərəfli bəyannamənin şərtlərini pozduğuna görə biz əlbəttə Ermənistanı qınayırıq. Qanunsuz silahlı birləşmələrin çıxarılması ilə bərabər başqa maddələr də yerinə getirilməli idi. Amma Ermənistan bu tələbi ona görə yerinə getirmir ki, münsif, jüri olmalı Rusiya sülh məramları elə özləri də həmin tələbi yerinə getirmir. Deməli, Rusiya sülh məramlıları Erməni separatçıları ilə öz aralarında danışıb razılaşıblar. Nədə? Necə? Deməli, sülh məramlının silah məramlıya çevrilməsinin səbəbləri nə ola bilər? Əvvəl bu təsvirlərə baxaq. Bu kadrlarda biz əlini tətikdə saxlamış saldatın dinc, adi reportorlara inadla mani olduğunu görürük. Neçə gündür ki, Volkov hər vəclə gizlədir. Deməli, gizlədəsi bir zibili var ki, Azərbaycanlı jurnalistlərə sərt münasibət göstərir. Onların öz peşə fəaliyyətini yerinə getirməsinə qaba hərəkətlərlə mane olur. Hətta hərbi polis maşınını köməyə çağırır. Volkovun saldatı yumruqlarını düyünləyir bizim möhtəşəm dəmir yumruğa qarşı. Və sonda bu yumruqlar, bu tətibaslar nəcəb qanunsuz erməni silahlarının qarşısına çıxarılmırdı. Axı biz heç bir təhlükə yaratmırdıq. Kamera və mikrofonlardan başqa əlimizdə nəsə yox idi. Amma monitoring qrupumuzun yolunu kəsənlər, erməni toplusu arasında silahlı şəxslər də var idi. Volkov cavab verməlidir ki, bu silahlar, bu separatçı tört öküntülərdə hardandır? Volkovun gizlətdiyi zibil Ruben Vardanyanla şərikli biznesidir, iş birliyidir, qara əməlləridir. Volkov bu əməllərinin faş olunacağından xoflanır. Ona görə həm mediamızın, həm də Azərbaycanın
aidiyyəti dövlət qurumlarının əzamiyyət ərazisində işləməsinə hər vəclə mani olmağa çalışır. Özü də Xocalı yolunun üstündə, o məkanda ki, bizim təhtəşurumuzda Xocalı soyqırımının törədilməsində ermənilərlə birlikdə əli qana batmış 366-cı alayla qalıb. Niyə Volkov bu yaranı qopardır, qanadır? Volkov yeni 366-cı alay yaradıb bəlkə. Razıyam o fikirlə ki, Rusiya sülh məramlıları, silah məramlıları, separatçıların müttəfiqləri onlara üç tərəfli bəyanat əsasında həvalə olan işin öhdəsindən gələ bilmir. Ona görə də onların postlarında və nəzarət etdikləri ərazilərdə Azərbaycanın dövlət qurumları ilə birgə fəaliyyəti təmin edilməlidir. Dırnaqarası sülh məramların əsl məramının nə olduğu göz qabağındadır. Onların fəaliyyətinə vaxtının əvvəl xitam verilməlidir. Prezident İlham Əliyev aydın şəkildə bəyan eləmişdi ki, Azərbaycan Qarabağa xüsusi gündəli ilə göndərilmiş Ruben Vardanyanla danışmayacaq. Biz yalnız öz erməni sakinlərimizlə danışacağıq. Azərbaycan qanunları əsasında, Azərbaycan qanunları civarında. Qarabağda yaşayan ermənilərlə danışmağa hazırıq. Amma Moskvanın göndərdiyi, ciblərində Rus xalqından oğurladığı milyardlarla pula sahib Vardanyan kimi insanlarla yox. O, Moskvadan ora çox aydın gündəliklə göndərilib. Biz Qarabağda yaşayan və orada yaşamaq istəyən insanlarla söhbətə hazırıq. Rus məramlar isə bunu bilə-bilə mütəxəssislərimizi məhz Ruben Vardanyanın başçılıq etdiyi yerli ermənilərdən ibarət aqressiv kütlə ilə qarşılaşdırıblar. Deməli, baş vermiş təxribat Azərbaycan tərəfinin monitoringinə imkan verməmək üçün Rusiya sülh məramları ilə Ruben Vardanyanın müştərək tamaşasıdır. Rusiya sülh məramları hər şeyi ona görə eləyib ki, Azərbaycanın rəsmi şəxslərdən ibarət heyəti Ruben Vardanyanla təmasa girməyə məcbur olsun. Bu isə artıq beynəlxalq müstəvidə Bakı və Xankəndi arasında danışıqların sübutu kimi təqdim edilmək üçündür. Bizimkilər təbii ki, bundan imtina edib və haqlı olaraq Şuşa şəhərinə qayıdıb. Təbii ki, reydimiz davam edəcək. Təbii ki, biz adlarını çəkdiyimiz və çəkmədiyimiz bütün ərazilərimizə girəcək. Özü də qısa müddətdə Andrey Volkov da bizim iradəmizlə hesablaşmalı olacaq. Çünki üç tərəfli bəyanatda belə bir bənd də var. Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış hazırki müddəanın tətbiqinə xitam verilməsi niyyətini tərəflərdən hər hansı biri bəyan etməsə, avtomatik olaraq növbəti 5 illik müddətlərə uzadılır. Belə çıxır ki, 3 tərəfli bəyanat növbəti 5 illik müddətə avtomatik olaraq uzadıla bilməyəcək. Çünki tərəflərdən biri, yəni biz, Azərbaycan artıq xitam vermə niyyətimizi bəyan etməkdəyik. Sənədlə yəqin Volkov da tanış olub. Tanış olub sanılır ki, burada belə bir cümlə də var. O cümlə isə Rusiya sülh məramlılarının burada mövcud olmasını artıq qanunsuzlaşdırır. Bəndə oxuyuruq. Rusiya Federasiyasının sülh məramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Yəni bu cümlədən belə çıxır ki, erməni silahlı qüvvələri çıxarılmağa başlamalı idi. Rusiya sülh məramlıları silahsızlaşdırılmış əraziyə bu prosesin ardı və müşayiəti olaraq yerləşməli idi. Rusiya sülh məramlı qüvvələri burada yerləşəndə erməni silahlıları artıq ərazidə olmamalı idi. Rədd olub buradan getməli idi. Göründüyü kimi, Rusiya silahlıları ilə qanunsuz erməni silahlı qüvvələri indi birlikdə qurdadılar, bir yerdədilər. Deməli, sülh məramlılar qanunsuz erməni birləşmələrini dərhal ərazidən çıxarmalı və ədalətli halda terrorçu, yumuşaq formada qanunsuz silah gəzdirən şəxs və şəxslər kimi həbs etməli idilər. Çünki Azərbaycan-Rusiya müttəfiqlik sazişində belə bir bənd də var. Rusiya Federasiyası və Azərbaycan Respublikası beynəlxalq terrorçuluq, ekstremizm və separatçılıq təhdidlərinə qarşı mübarizədə və onların neytrallaşdırılmasında səylərini birləşdirirlər. Bu kontekstdə tərəflər məlumat mübadiləsi edir və qeyd edilən hüquqa zidd fəaliyyətlərin maliyyələşdirilməsi mənbələrinin müəyyən edilməsi və qarşısının alınmasında sıx qarşılıqlı fəaliyyət göstərirlər. Deməli, Rusiya burada nəyini məli idi? Sənəddə adlandırıldığı kimi Azərbaycan Respublikasına qarşı yönəlmiş terrorçuluq, ekstremizm və separatçılıq təhdidlərinə qarşı mübarizə aparmalı və onları neytrallaşdırmalı idi. İndiki halda və halətdə isə Rusiya sülh məramları Azərbaycanın yox, separatçıların müttəfiqi kimi davranır. Yeri gəlmişkən, 90-cı illərdən qalma və ya 90-cı illərdə qalma marginal siyasət pərdazlar Rusiya sülh məramlarının fəaliyyətindən
missiyanın ilk dövrlərində Bakının razı qalması, hətta təşəkkür etməsi ətrafında demagogiya aparır. Özü də bunu məhz o qüvvələr və ya onların tör töküntüləri yiyir ki, Qarabağın işğalına 30 il ərzində məruz qaldığımız işğal nəticəsində bizi deyən fantastik ziyana, o minlərlə şəhidimizə, milyonu yaxın köçkün və qaçqına görə şəxsən məsuliyyət daşımalıdır. Ən azı mənəvi məsuliyyətlərinin ayıbını yaşamalıdır. Sülh məramların təşəkkürə layiq əmələrə təşəkkürə, məzəmmətə, nifrətə layiq hərəkətləri isə məzəmmətə, nifrətə layiq bilinir. Burada ziddiyyətdə heç nə yoxdur. Ziddiyyətdə olan bilirsiniz nədir? Məsələn, vicdan, mənəviyyat və vətənpərvərlik tələb edilən bir vaxtda Ermənistan-İran müttəfiqliyini müdafiə eləmək, Paris-Tehran-İravan triosuna züyü tutmaq. Sadəcə faktlar gətirəcəm. Bu saat normal vətəndaş Azərbaycana münasibətdə kimin yanında olmalıdır? Ermənistana dəstək verən, onu hər vəchlə qoruyan İranın yoxsa Azərbaycanla bir yeri, bir göy bölüşən Türkiyənin? Təbii ki, normal vətəndaş Türkiyənin, amma kərimli başda olmaqla bir ovuc İranın yanında olmağı tərcih edib. Amma bunu açıq elan eləməkdən də çəkinir. İranı müdafiə etmək üçün nəyinir bu güruh qırığı? Talib Bağırzadəni gündən və müdafiə eləyir. Bəs talihi daha kim müdafiə eləyir? İranın ayətollahları, mollaları, cahiliyyə camiyyəsi. Deməli, Kərimli, Yaqublu, Hacıyev və Hacıbəyli kimilər talihin dolayısıyla isə İranın yanında mövqə tuturlar və ya İran Türkiyəyə qarşı olduğunu gizlətmir. Elə marginallardır, amma onlar bunu İran kimi açıq eləməkdən çəkinir, ictimai lənətdən qorxurlar. Ona görə, əvəzində nə edirlər? Türkiyə-Azərbaycan layihəsi olan Zəngəzura qarşı çıxırlar. Hətta bu kontekstdə Azərbaycanı təcavüzkarlıqda günahlandırmaqdan belə çəkinmirlər. Eyni ilə İran kimi. Kərimli Hacıbəyli tandeminin bu günlərdə çox maraqlı bir çıxışının da şahid oldum. Kərimli güya Hacıbəylini müdafiə eləyir. Əslində isə 1993-cü ildə Azərbaycanda baş qaldırmış, dövləti faktiki parçalamağa aparan separatçı meylərin başında məhz özünün durduğunu boyuna alır. Güya milli azlıqların hüquqlarını qoruyur. Əslində isə İranın əsas təfriqəçi xəttinə dəstək verir. Elə siz özünüz o çıxışa qara güruhun nəyin bahasına olur olsun hakimiyyətə gəlim ambisiyalarının, onları necə mutantlaşdırdığına, insanlıq qiyafəsində necə çıxardığına baxa bilərsiniz. Bəxtiyar Hacıyev adlı sadəcə bir xuliqanın cəzalandırılmasını belə siyasi sifariş adlandıraraq öz ölkəsinə qara yaxan, sanksiya tələb edən siyasi idbarlardan Azərbaycanı bu tarixi dövrdə gözdən salmağa çalışan qara güruhdan ötürü müqəddəs heç nə yoxdur. Onlar bütün addımlarını Azərbaycana mani olmaqdan ötürü atırlar. Qara güruh müxtəlif vaxtlarda müxtəlif rənglər seçib, gah qızıl gül götürüb, Saakaşvili çiliyə yamsılayıb, gah narıncı şarf bağlayıb, Yuşenkanı təqlid edib. İndi də əmmamənin üstündən başına ləçək bağlamağa məcbur edilən Molla İranın yedəyində gedir. Bəs Molla İran özü hara gedir? Təbii ki, yerin altına. Əmmamənin də üstündən ləçəyi ona görə bağlayıb ki, madincilər, dəcəllər başından vurub salmasın. Hicab deyə-deyə ləçəyi ümidinə qalan İran. Yazıq İran. Kim nə anlar bu zalımın işindən, çoxlarını keçiribdi dişindən. Möhkəm yapış papağından, başından, başdan papaq alıb qaçan dünyada. Bayaqdan bəri çox ağır mövzularda ağır təhkiyə aparırıq. Amma istəyirəm, biraz keyfiniz açılsın. Bu baxımdan istərdim ki, indi təqdim edəcəyim fraqmentə biraz yüngülləşmək üçün baxın. Baxın İranın qəribə, məzəli şiəçiliyinə. Mütləq baxın. Այսօր Երևանի կապույտ մզկիթում մեր իրանցի մահմեդական եղբայրները նշում են Իմամ Հուսեյնի, շիայական երրորդ իմամի նահատակության։ İran şiəçiliyinin tərkib hissəsi olan ermələrin kadrlarıydı bu. Əslində o məşhur donuz var, ibadət yerlərimizi murdarlayan donuz. Yəqin ermənilər belə əlamətlərinə görə İranda donuzu halalları edə biliblər. Mənə görə Kərimli və ətrafındakı marginal toplumun demokratik dünya yoxsa məhz İranla işbirliyi də müəyyən mənada belə İrançı şiəli ilədir. Day adama nə lazımdır? Universal İran şiəçiliyinin içində nə desən var, hətta ermənilər belə. Müxalifətin, özünü müxalifət sayanların isə işi bu saat Qarabağda dövlətin fəaliyyətinə dəstək verməkdən ibarət olmalıdır. Çünki müxalifətçi olmaq vətəndaşlıqdan çıxmaq deyil, sağlam müxalifət elə bugün dövlətin yanında olmaqla məşğuldur. Marginallar
Qarabağı, Kəlbəcəri, Laçını verənlər isə hələ işğaldan azad edilmiş ərazilərimizə qədəm belə basmayıblar. Ən azı gedib başını daşa döymək, qələt eləmişik, bir də eləmərik demək üçün. Əslində, belə bir siyasi tövbə elə onların özünə lazımdır. Dövlət onsuz da, onlarsız öz işini görür. Qarabağ yenidən qurulur. Gələcəyimizin modeli kimi. Andrey Volkovun separat-separat oyununa gəlincə isə onu yəqin hakim, yəni Azərbaycan, öz iradəsi ilə qiymətləndirəcək. Biz bu adamın hansı yuvanın quşu olduğunu bilməliydik və bilməkdəyik. Hörmətli tamaşaçılar, beləliklə biz iki komandanın timsalında özünü aparmaq nümunəsi təqdim elədik. Biri qardaşımız Bəxtiyar Paşadır. O biri isə Rusiya sülhməramlarının komandanı, separatçıların qardaşı Volkov. Hər ikisinin çıxışında xüsusi bir məna var. Birincisi bizimkidir. Nəyisə, kimisə gizlətmir, açıqdır, şəffafdır, birbaşadır. İkincisi isə sadəcə Volskinin biraz dəyişdirilmiş variantıdır. Oğurluqdur. Bəxtiyar Paşa haqqın, Andrey Volkov isə nahaqqın yanındadır. Ona görə də Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi ərazilərdəki möhlətinə bir də qayıtmalı oluruq. Qarabağ bizim torpağımızdır. Orada yerləşən Rus sülhməramlılar müvəqqəti yerləşiblər. 10 noyabr 20-ci ilin bəyanatında onların müddəti göstərilir. Və əgər kiməsə bel bağlayırlarsa, yenə də faciə ilə üzləşəcəklər. Amma hətta Rusiya sülhməramlarının mani olması nəticəsində monitorinqimizin baş tutmaması belə bizi ruhdan salmamalıdır. Biz öz ərazilərimizdə təftişə proses olaraq artıq başlamışıq. Qarşı tərəfin bizim iradəmizlə barışmaqdan başqa yolu yoxdur, olmayacaq. Rusiya sülhməramlarının Ermənistan qırıngırtları ilə birlikdə düşündüyü kombinasiyada bax buna hesablanmışdı. Bakının rəsmi təmsilçiləri ilə Rusiya desantı Vardanyanın görüşünə nail olmaq. Bu olmayacaq, heç vaxt olmayacaq. Azərbaycanın variantları arasında başqa vasitələr var. Ekoloqlarımıza hesabat vermirsən, vermə. Onda xüsusi təyinatlılarımıza hesab verəcəksən. Ermənistan bilməlidir ki, bizi indiki çərçivələrdə saxlayan hansısa Ermənistan havadarının bəyanatı deyil. Bizim öz siyasətimizdir. Biz heç kimdən qorxmuruq, heç kimdən çəkinmirik. Əgər kimdənsə biz qorxsaydıq, biz heç vaxt İkinci Qarabağ müharibəsinə start verməzdik. Biz ölümə gedirdik. Hər birimiz öldü var, döndü yoxdur. Ya azadlıq, ya ölüm. İndi də ölümə getməyə hazırıq, öz haqlarımızı tələb edərək. Bax belə, biz belə danışırıq separatçılarla, onların havadarları ilə yalnız belə danışmaq olar. İndi isə həftənin xüsusi təyinatlı olmasını şərtləndirən başqa cəhətləri şərh eləyək. Bu həftə Bakıda təhsil, elm, bacarıq və sərişdə sərgisi keçirildi. STEM Azərbaycan Festivalı, SAF. Biz öz gələcəyimizə səyahət elədik. Övladlarımızın hazırladığı sabahın maketini gördük. Elm və təhsil naziri Emin Əmrullayevlə müsahibəmiz var. Az sonra təqdim eləyəcəm. Amma istəyirəm ki, festival haqqında biraz danışım və nə üçün onu da xüsusi təyinatlı həftənin içində ümumxalq treyning təlim prosesinin tərkib hissəsi hesab etdiyimi deyim. Çünki burada nümayiş etdirilənlər həm əl işi, həm də beyin işi idi. Burada biz körpə balalarımızın icad elədiyi konstruksiyalarla, Davos standartlarına uyğun ekoloji cəhətdən təmiz dünyamız üçün gördükləri işlərlə yanaşı, müəllifi bizim körpələr, yeni yetmələr olan uçan aparatlarla da tanış olurduq. O dronlar ki, sabah düşmənin başını üstünə alacaq. Biz bu festivalda Azərbaycanın hər yerindən, o cümlədən ən ucqar kəndlərimizdən Bakıya gəlib, nəinki paytaxtın, eləcə də İsrailin, Norveçin, İsveçin, Türkiyənin, Qazaxıstan və bir çox başqa ölkələrin super ağıllıları ilə yarışan balalarımızı görürdük. Bax, bu artıq yeni Azərbaycan idi. Yaxşı xatırlayıram, Prezident İlham Əliyev Emin Əmrullayevi təhsil naziri təyin edərkən, ona 4-cü sənaye inqilabından irəli gələn reallıqların nəzərə alınmasını da tövsiyə eləmişdi. Hesab edirəm ki, vaxt gəlib çatıb ki, bu məsələ ilə biz daha fəal məşğul olaq. Bu da 4-cü sənaye inqilabının mövcudluğu ilə bağlıdır. Dünyada gedən rəqəmsallaşma tendensiyaları ilə bağlıdır və rəqəmsallaşma və müasir texnologiyaların geniş yayılması və tətbiq edilməsi bəzi peşələri lazımsız edir və artıq bu peşələrin siyahısı var.
ki bu peşeler artık aradan kalkır ve olmayacak. Ona göre buna da daim fikir vermelisiniz. O peşeler ki bir 5 ildən sonra olmayacak, bu peşeler üzere mütəxəssislərin hazırlanmasına ihtiyacı yoktur. Ama bununla paralel olarak yeni peşeler ortaya çıkacak. Hansılar ki bugün yoktur. Ama hansılar ki ihtimal edilir ki bu peşeler olacaktır. Ve bu peşeler üzere bizden mütəxəssislər hazırlanmalıdır. Ve aynı zamanda bazı peşelerin aradan kaldırılması bizim için başka bir problem yaratabilir. Çünkü Azerbaycan demografik bakımdan inkişaf eden ülkedir. Bizim əhalimiz artır ve peşelerin aradan kaldırılması neticesinde işsizlik kalkabilir. Ve aradan kalkacak peşeler o kadar büyük peşekarlık ve kvalifikasiya talep etmeyen peşelerdir. Ama yeni yaratılacak peşeler büyük bilik, savad ve muasir teknolojiler talep edecek. Ona göre bütün bunları biz indi düzgün planlaştırmasak, onda biz büyük problemlerle yüzleşecek. Festival boyu ağlımdaki bu fikirler idi ve mən Prezidentin verdiği tapşırıqların icra vəziyyətini müşahidə etməkdeydim. Belə övladlarımızla, məsələn bu qızlarla gurur duyurdum. Biz şəhər qurmuşuq. Bu şəhəri qurmağımızda əsas məqsəd budur ki, əlillərin həyatını asanlaşdırmaq. Və biz də beynimizdə fikirləşdik ki, burada bir mərkəzi obyekt, mərkəzi şəhərimiz küçəmiz olmalıdır və bunun ətrafında bütün lazım olan obyektlər olmalıdır. Bu proyekt görə bilməyənlər və görə bilməyənlər və gəzə bilməyənlər üçündür. Burada gördüğü kız qalası var və tenis var burada. Ondan sonra yerlənçəklərimiz var, ikisi də motordan olan və yerlənçəklər onlardır ki, mən bu adamlar düşə bilməyəcək və burada da gəzmək üçün bir alan var. Orada da hansı ki adam uşaqları sürür və altında da sensor var ki, o səsləndirir görə bilməyən adamlar üçün ki, məsələn burada ev var. Biz bu parkı yaratmışıq, yəni bizim xəyallarımızın parkıdır. Bu parkda fiziki məhdudiyyətli uşaqlar belə əylənə bilərlər. Amma festivalda həm də xüsusi müxbirimiz Vəfa Ağabalayevanın bu yaxınlarda Afqanistanın hazırladığı Müharibə Evi adlı olduqca ağır filmin təəssüratları altındaydı. Məsələn, bu ölkənin binəsib qadınlarını, qızlarını, bizim istedadlı, dünyəvi, bəşəri, planetar qızlarımızın bəxtəbər, ziyalı fonunda xatırlayırdım. Vəfanın müsahibə aldığı körpələr arasında məktəbə gedən, dərs oxuyan, hətta xoşbaxt görünən balaca qızlar da var idi. کتاب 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 بخوانیم راز جهان را بدانیم بتوانیم پرنده باشیم برگ برنده باشیم آسل خنده باشیم پایان گریه ها کتاب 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 بخوانیم اما مکتبه گیدن درس اخیان حتی خوشبخت görünən او بالاجا قızlar onlara hansı qara mühitin hansı bədbəxtliyin gözlədiyini hələ bilmirlər hələ dərk etmirlər deməli cəhalət bizim de övladlarımızı Afganistan'ın gününe salabilirdi. Demeli, qonşuluğumuzdaki cahiliyyə keçiləri bizim de balalarımızın taliyini özleriyle birlikte Mövhumat adlı şirin dilli nağılçı qəssabın iti bıçağına aparmaq istəyirlər. Papağla vur, qız yıxılmadısa ərə belə bilərsən. Ay siz öləsiz. Bizim balalarımız 4. sənaye inqilabına, üzü Davos standartlarına böyüyəcək. Bu barədə az sonra. Biz Nazir Əmrullayev ilə gələcəyin təhsili haqqında ətraflı danışacağıq. İndi isə mən sizi yenidən ümumxalq təlim trening həftəsinə dəvət edirəm. Könüllülər hərəkatına. Azərbaycan könüllülərinin 5-ci həmrəylik forumu da bu həftə keçirildi. İlham Əliyev forum iştirakçılarına hakimiyyəti dövründə yetişən daha bir nəslə müraciət elədi. Burada könüllülərin vətən müharibəsi zamanı göstərdiyi fədakarlıq qeyd olunmaqla post-münaqişə dövründə onların üzərinə düşən vəzifələr də aydın işarələnmişdi. Quruculuq və bərpada könüllülük mühüm keyfiyyətdir.
Ulu Öndər Heydər Əliyevin xeyir duası ilə ötən əsrin 90-cı illərindən ölkəmizdə vüsət almağa başlayan könüllülük hərəkatı məhz həmin dəyərlər zəminində genişlənərək yeni məna və məzmun kəsb edib. Vətəndaşın, cəmiyyətin və dövlətin birgə fəaliyyətini təcəssüm etdirən könüllülük bugün də gənclər siyasətimizin mühüm istiqamətlərindəndir. 2020-ci ilin Respublikamızda Könüllülər ili elan olunması Azərbaycan dövlətinin könüllülər hərəkatına nə dərəcədə böyük əhəmiyyət verməsinin təzahürüdür. Ölkəmizdə hazırda sistemli və dinamik inkişaf edən könüllülük hərəkatı mövcuddur. Könüllülərin sosial sahədə, ictimai xidmətlər sektorunda töhfəsi aydın hiss olunur. Onlar cəmiyyətin maraqları naminə təmənnasız fəaliyyət göstərərək müxtəlif mədəni tədbirlərin, idman yarışlarının, ekoloji və sosial aksiyaların təbliğat və marifləndirmə kampaniyalarının uğurla keçirilməsində, dövlət xidmətlərinin vətəndaşlara çatdırılmasında yaxından iştirak edirlər. Minlərlə könüllü 44 günlük vətən müharibəsi zamanı Azərbaycana müqəddəs övladlıq borcunu şərəflə yerinə yetirmişdir. Müharibədə qazandığımız parlaq zəfərdən sonra ölkəmiz üçün artıq yeni dövr başlamışdır. Xalqımız müharibə meydanında nümayiş etdirdiyi hünəri azad olunmuş torpaqlarımıza həyatın yenidən qaytarılmasına yönələn geniş miqyaslı abadlıq, quruculuq və bərpa işlərində göstərir. İnanıram ki, siz könüllülər bütün qüvvə və bacarığınızı səfərbər edərək böyük qayıdışın uğurla gerçəkləşdirilməsi prosesində də ön sıralarda dayanacaqsınız. Sizə bu nəcib amal naminə fəaliyyətinizdə nailiyyətlər diləyirəm. Bu həm də çağırışdır. Böyük qayıdışın uğurla gerçəkləşdirilməsi prosesində ön sıralarda durmağa çağırış. Könüllü olaraq durmağa çağırış. İndi isə sadaladıqlarımızı vahid mənzərə halında görmək məqsədi ilə prosesləri yuxarıdan, bir neçə ölçüdən baxmağa çalışaq. Gücümüzü, imkanlarımızı nümayiş etdirdiyimiz hərbi təlim. İşğaldan azad edilmiş, amma hələ ki ayaq basmadığımız yerlərə dinç səfər də özünə məxsus təlim idi. Gələcəyimizi memarları olan balalarımızın ağıl və intellekt imkanlarının təlimi. Könüllülərin timsalında İlham Əliyevin dövründə formalaşmış növbəti gənclərin təlimi. Bütün bunlar fonunda Araik kimi tullantının Parisə tullanması da Azərbaycanın geniş miqyaslı hərəkatına cavab kimi görünür. Düşmən əl-ayağa düşüb. Anlayır ki, vaxt onu işləmir. Biz bütün istiqamətlər üzrə irəlidik və gəlirik. Erməni xalqına müraciət edib sözümü demək istəyirəm. Onlar bu 30 ilin işğalının acılarını indi görürlər. İşğal nədir, itki nədir, indi görürlər. Biz sadəcə olaraq onlara cavab vermişik. Biz öz torpağımızda vuruşmuşuq. İşğalçını torpaqlarımızdan qovmuşuq. Və onlar bunu anlamalıdırlar. Və xaricdə oturan və bu bölgəyə bir oyun meydançası kimi baxmaq istəyən dairələrin qurbanına ikinci dəfə çevrilməsinlər. Biz əsas söz sahibiyik burada. Biz əsas güc sahibiyik burada. Bizim ordumuz qəhrəmanlıq, peşəkarlıq, fədakarlıq göstərib. Lazım olarsa bir də göstərər. İstədiyimizə nail olarıq. Bunu hər kəs bilir. Və bizim sərhədimizdə Ermənistana dəstək olaraq hərbi təlim keçirənlər də bilsinlər. Bizi heç kim qorxuda bilməz. Və Ermənistan yaxşı qonşuluq siyasəti aparmaq istəyirsə, bir, 10 noyabr 20-ci ilin bəyanatının bütün müddəalarını yerinə yetirməlidir. Azərbaycanla sülh danışıqları üzərində aparılan danışıqlarda səmimi olmalıdır. Süni şəkildə vaxt uzatmamalıdır. Hansısa möcüzəni gözləməməlidir ki, kimsə gələcək bunları yerinə vuruşacaq. Heç kim gəlib onları yerinə vuruşmayacaq. Gəlib vurursa da yenə də Azərbaycan ordusunu görəcək. Azərbaycan ordusu isə yalnız Azərbaycan ordusundan ibarət deyil. Türk ordusu tək özü deyil, orada həmçinin bizim ordu da var. Bizim ordu isə tək özü deyil. O cümlədən orada Türk ordusu da var. Sərhədimizdə təxribatları planlaşdıranlar, bizi qorxutmağa çalışanlar bu planlarını yaddan çıxarmalıdırlar. Məncə, Türkiyənin Müdafiə Nazirliyinin qədim, ənənəvi
Mehter Marşı ilə qarşılanması da səbəbsiz, xüsusi mesajsız deyildi. Prezident İlham Əliyevin böyük türk dünyasına dəmir qapı Dərbəndi təşviq etməsinin, babası Əziz Əliyevin masası üzərindən gətirilərək ona bağışlanan atlı heykəlciyin də mənası var idi və bu məna bizi böyük Turanın bütün qütblərinə aparırdı. Yadınızdadır bu kadrlar. Elə ona görə də Dağıstanın başçısı Sergey Melikovdan qəbul edilmiş bu atlı heykəlciyə də bütöv türk, bütöv Azərbaycan kontekstində baxmalıyıq. Bu at o zaman böyüyəcək. At həm nə muraddır? Qeyrət rəmzidir, papaq kimi. Qeyrətdən danışırıq. Dekabr 12-sində Ulu Öndər Heydər Əliyevin anım günüdür. Amma dayanıb düşünmək günü, ümumxalq düşüncə günü. Biz tarixi müxtəlif mərhələrində, müxtəlif şəxslərin zaman dayanacaqlarında necə düşüb tarixə qarışdığının şahidi olmuşuq. Məsələn, bir Mixail Qorbaçov var idi. Adam o boyda ölkənin rəhbəri oldu, o qədər yaşadı, amma nə ilə yadda qaldı? Şəxsən mənim yadımda pizza reklamı ilə. Və var idi Heydər Əliyev. Var bugün də Ulu Öndər Heydər Əliyev. İlham Əliyevin, Ali Başkomandanımızın hüzurunda dayandığı hesabat verdiyi tək lider. Heydər Əliyev bugün də var. Azərbaycanın altında onun imzası dayanır. İlham Əliyevlə birlikdə. İndi isə sabahın Azərbaycan haqqında danışaq. Təhsil naziri Emin Əmrullayevlə söhbətimiz Prezident İlham Əliyevin gələcək üçün verdiyi tapşırıq və tövsiyələrin icra vəziyyəti barədə olacaq. Bu bir başqa gələcəkdir. Azərbaycanı tamamilə yeni bir mərhəliyə daşıyan nəslin gələcəyi, bizim hamımızın əbədi gələcəyi. Deyirlər, alın yazısında nə varsa o da olacaq. Ola bilər, amma o yazını oxumaq lazımdır, mütləq lazımdır. Bunun üçün isə sabahda olmaq lazımdır. Müsahibə ilə sizi təkbətək buraxıram. Salamat qalın. Cəmin Nazir, bu mühtəşəm festival münasibətini sizi təbrik edirəm. Mən də sizi təbrik edirəm, təşəkkür edirəm. Bu təkcə festival deyil. Bu həm də ağlın, intellektin, bilgin prezentasiyasıdır. Nə verir belə festivallar bizə? Buna başlar. İlk növbədə bu bizim son 2017-ci ildən başlayaraq, amma 2019-da məktəblərdən başlayaraq gördüyümüz işin bir həm də sərgisidir, amma burada bildiyiniz kimi bir neçə şey eyni anda baş verir. Həm müsabiqə, həm müxtəlif yarışlar, həm sərgilər və burada 1300 uşaq bir damın deyə altında yığışıb, özün biliyi və bacarıqlarını paylaşırlar, öyrənirlər. Mənə görə ilk növbədə bu bir təhsildə fərqli məzmunun olduğunu göstərir. Yəni, həqiqətən də fərqli məzmun var. İkincisi, bu məzmun Azərbaycanda da var artıq, yəni qıraqda deyil. Və bu 1300 uşaq, 5000-ə yaxın uşaq arasından seçilib. Yəni, bura düşə bilməyən uşaqlar da var, amma onların da kifayət qədər böyük, mənə görə, ideyaları var və s. Yəni, bu mənada STEM yanaşmasının Azərbaycan təhsili üçün bir yenilik olduğunu, innovasiyaların bizim təhsilin bir hissəsi olduğunu uşaqlarımız üçün mən əminəm ki, unudulmaz bir yaxşı mayanda xatirədir və bir motivasiyadır ki, gələcəkdə məhz bu istiqamətdə, yəni elm, texnologiya, mühəndislik, riyaziyyat və digər fundamental təbiət elmləri istiqamətində öz fəaliyyətlərini davam etdirsinlər. Burada bizdə bağça yaşlı uşaqdan tələbələrə qədər müxtəlif yaşlı insanlar var, təhsil alanlar var. Biz gələcəyin içindəyik indi. Biz əslində Azərbaycan təhsili gələcəkdə necə olacaq, onun üçün adım deyirik da. Müəyyən mənada, bəli. Bəli, indi məni maraqlandıran belə bir sual var. Biz indi, tutaq ki, hansı əsrin hansı ilindəyik? Əslində, yəni, burada bir neçə məsələ var ki, müxtəlif sistemlər müxtəlif vaxta buna keçir. Yəni, bəzi ölkələrdə sistem təhsilinin artıq yaşı 40-dan 50-dən yuxarıdır. Bəzi ölkələr buna yeni keçməyə başlayır. Ümumiyyətlə, təhsil sistemi biz həmişə bu arada deyirik, kifayət qədər müqamətli sistemdir. Yəni, yenilikləri o qədər də qəbul etməyən bir sistemdir. Amma sistem yanaşmasının mahiyyəti nədir? Bu bir fən deyil, bu ayrı-ayrı fənləri, yəni özündə inteqrasiya edən və problemlərin həllinə yönəlik, innovativ düşüncəyə yönəlik bir məsələdir. Sual verə bilərsiniz ki, əvvəl bu yox idi mi? Təbii ki, yəni, insanlar həmişə nəsə ixtiralar edib, yəni, belə deyək. Amma bu yanaşmanın fərqi hər bir uşağı oraya gətirmək üçündür. Yəni, bir var elitar təhsil, yəni ən yaxşıları seçib hansısa liseylərə aparmaq, ən yaxşıları seçib
deyək, müxtəlif universitetlərə götürmək və s. və o elitar təhsildə təbii ki, orada da istedadlı insanlar üzə çıxır, amma ümumi cəmiyyət müəyyən mənada bundan uzaqda olur və ona bir qeyri-adi bir şey kimi baxır. Amma bu kütləvidir, yəni 5000-6000 adamın artıq bu istiqamətdə düşünməsi filan gələcək əmək bazarının, gələcək düşüncə tərzinin daha çox insanda fərqli olması məqsədi üçündür. Biz hardayıq, biz sistem təhsilinin Azərbaycanda tətbiqinin 4-cü ilindəyik. Yəni, sualınızın cavabı, çünki burada müqayisə eləmək səmimi olaraq çox çətindir. Amma bu çox yeni bir sahə olduğuna görə yaxşı xəbər odur ki, mən deməzdim ki, digər təhsil sistemlərindən uzaqdayıq. Çünki bu öz-özlüyündə müəyyən mənada çox az sayda ölkə var ki, bunu deyək 80-ci illərdə, 90-cı illərdə başlayıb. Amma əsasən müəyyən mənada ilk illərimizdəyik. Yəni bizim elə ötən illə müqayisədə biz 2 dəfə ərazini artırmışıq, yəni kəmiyyət baxımından. Keyfiyyət baxımından tapşırıqların mürəkkəbliyi də əsaslı şəkildə məncə dəyişib. Amma nəzərə alaq ki, bizim hələ ki uşaqlarımız 6, 7, 8-ci sinif əsasən sistem dərslərinə qoşulur. Yəni 9, 10, 11 ali təhsilə bu gələndə siz burada daha mürəkkəb layihələr görəcəksiniz. Və mən əminəm ki, onlar kommersiyada, biznesədə, sahibkarlığa da öz təsirini göstərəcək. Demək bəlim, biz ənənəvi təhsildən danışmışıq. Mən ənənəvi təhsilin yetirməsiyəm. Yadıma gəlir 1-ci sinifdə, 2-ci sinifdə, 3-cü sinifdə hansı situasiyalarda olmuşam. Və o da yadımdadır ki, bizi imtihan eləyirdilər, biz zaşot vermişik. Və artıq belə demək olarsa, imtihanın da, zaşotun da yeni formatları gəlir. Burada da imtihan müəyyən mənada var, burada da zaşot var, amma bu motivasiya yaradıcıdır. Yəni, bu bilik yox, daha çox bacarıq imtihanı və bacarıq zaşotudur. Biz bu barədə sizinlə danışmışıq. İndi Azərbaycan məktəbləri də burada var. İsraildən var burada, Türkiyədən var burada, İsveç var, Norveç var, müxtəlif ölkələr var, Qazaxıstan, Özbəkistan, Türkmənistan. Və mən istəyirəm, biləm, Azərbaycan uşaqları özünü necə göstərirlər bu bir neçə gün ərzində? Artıq sizin məlumatlarınız var. Buradakı uşaqların 90-95% Azərbaycanlı uşaqlardır. Yəni, böyük komandaların digər ölkələrdən hərəsindən bir iki, Türkiyədən 100-dən artıq şagirdi var. Yəni, 1300 şagirdin 100-dən artıq Türkiyədəndir, digər ölkələr 2-3 komanda ilədir. Digər tələbələrimizin təxminən 50%-i Bakı, 40%-i də Azərbaycan bölgələridir. Yəni, bizi sevindirən odur ki, burada kənd məktəbləri də var. Azərbaycanlı şagirdlər təbii ki, özlərinin çox, çünki aşağı yaşda olan uşaqlara baxanda siz görəcəksiniz ki, onlar, yəni yaradıcılıq aşağı yaşda nə qədər çoxdur. Mən, məsələn, yaxınlaşsaz bu müvafiq yaş qrupunun yarışlarına, sonradakı uşaqların fikirləri, ideyaları görürsünüz ki, hələ də yəni, limitsizdir və yuxarıdır, bu yaxşıdır. Çalışmaq lazımdır ki, onu öldürməyə. Yəni, sizin bayaqçı sualınızın əvvəlində qeyd elədiyiniz məsələ ki, əvvəl necə idi? Yəni, məktəb uşaq yaradıcılığını öldürməməlidir. Yəni, uşaqları udanlara və uduzanlara bölməməli. Yəni, burada məsələn, təbii, burada qaliblər də olacaq, iştirakçılar da olacaq. Amma bunun mahiyyəti və fərqi ondan ibarətdir ki, burada məsələn, yarışların bir çoxunda tanımayan insanlar bir-birinə əməkdaşlıq etməlidirlər ki, uçsunlar. İki komanda da təsəvvür edin. Biri Türkiyədən, biri Azərbaycandan. Bunlar heç vaxt bir-birini görməyib. Amma ümumi yarışda qalib gəlmək üçün onların vahid məqsədləri olur və bir yerdə, məsələn, vahid məqsəd üçün heç vaxt tanımayan iki qrup bir-birindən əməkdaşlıq etməlidir. Məsələn, bundan qalib gəlmək asılıdır. Gələcək də belədir. Yəni, həyatda əslində siz tanımadığınız insanlarla daha çox bir yerdə nəsə etməlisiniz ki, nəyəsə nail olasınız. Nəinki əvvəldən tanıdığınız. Məsələn, bu tipli bacarıqlar baxımından bu çox fərqlidir. Yəni, o kağız qələm imtihanı ilə müqayisədə. Sizin danışdıqlarınızdan gözünüzün qabağına belə bir bacarıqlar rəngarəngliyi mənzərəsi gəlir. Hətta mən deyəm, səriştələr. Yəni, bəli, səriştələr bacarıq onun bir hissəsidir. Yəni. Və çox istiqamətlilik, çox şaxəlilik, bir çox obrazlılıq. Bəli. Və adama bu yüksəklikdən, bu ucalıqdan, məsələn, vahid məktəbin forması gülməli gəlir. Əslində, belə bir obrazlılıq, belə bir çox şaxəlinin içində ənənəvi təhsilə yanaşma sizcə tədricən sıradan çıxır ya, yox? Yox, məncə, baxır nədə, yəni məktəbli forması ilə bağlı vahid yanaşma çox... Ki, belə bir məzmundan sonra mən o formaya... Yox, burada görürsünüz, uşaqların vahid forması yoxdur təbii, və biz onlara hətta siz necə giyinmək istəyirsinizsə, eləcə də giyinin deyirik. Amma məktəb daxilində bu çox vacibdir ki, mənə görə uşaqlar vahid formada olsun, çünki gündəlik dərsdə ən azı biri-birindən fərqlənmə, müəyyən mənada bir nizam intizam üçün bu vacibdir. Amma təbii ki, vahid formanı daşımaq o demək deyil ki, burada hamı vahid formada gəlməlidir. Yəni bu var. Amma o ki, qaldı səriştəlilik və multidisiplinarlıq deyirik də biz. Yəni get-gedə yəqin o mütəxəssislərə daha çox ehtiyac yaranacaq ki, bu adamlar bir sayın adamı deyil. Yəni, Cənab Vazir, biz baxırıq bura. Bəli.
Və eyni zamanda beynimizdə formalaşmış bir dərslik anlayışı var. Bəli, bunun dərsliyi yoxdur. Mən həmişə onu öyrədirəm ki, dərslik təhsilin böyük bir hissəsi deyil də. Problem var. Burada siz onu görürsünüz. Biz bunu nəzərdə tuturuq ki, burada bunu dərsliklə öyrətmək mümkün deyil. Siz bunun əhəmiyyətini izah edəcəksiniz. Tamaşaçımız, dinləyicimiz həm də valideyndir. Yəni, dərsliyin, əslində siz hər bir, hər bir alətin özünün vaxtı olur da. Yəni, vahid dərslik məsələsi iki şeydən irəli gəlib. Bir, ümumiyyətlə, resurslar əl çatan olmuyor. Yəni, 100 il bundan qabaq. Ən azı hərəyə bir kitab yazıb çatdırmaq ehtiyacı olub. Heç nə olmayanda vahid dərslik çox vacibdir. Yəni, niyə? Çünki nəsə olmalıdır, uşağa nəsə verməlisən ki, öyrənsin. İkinci, vahid dərsliyin təbii ki, vacib digər funksiyası mənə görə ondan ibarətdir ki, biz təhsildə həmişə çalışırıq ki, bir eyni standartlar olsun və s. və əlaq. Amma standartlarla da dərsliklər arasında biz. Məsələn, burada nədir? Burada hər birinin vahid bir standartı var. Yəni, bu uşaqda, görürsünüz, layihələr fərqlidir. Məsələn, bu bir layihədir. Həcminə, rənginə görə fərqlənir. Amma ikisi də eyni problemi həll edir ki, deməli, hansısa əncəlli olan insanın, yəni inklüzivliyi həll edir və eyni suala cavab verir. O uşaqlar elə cavab veriblər, bu uşaqlar belə cavab veriblər. Yəni, burada da vahidlik var, yəni vahidlik qorunur. Amma bu heç yerdə yazılmayıb ki, uşaqlar birinci bunu, sonra bunu, sonra bunu, sonra bunu edin. Məsələn, ənənəvi təhsildə belədir, ki, dərslikdə yazılır birinci bunu, ikinci bunu, üçüncü bunu, dördüncü bunu et, beşinci nəticəni mənə göstər. Məsələn, bizim kim o nəticəni göstərsə, ona 5 yazırıq, ki, biraz onu göstərsə, ona 4 yazırıq. Burada da məsələ qiymətləndirmə də var, yəni imtahan da var, amma kim bu suala daha yaxşı cavab verib, kim özünün yaradıcılığını, düşüncə tərzini, fikrini, təfəkkürünü, təxəyyülünü ortaya qoyaraq belə bir layihə qoyur. Məsələn, uşaqların hər hansı birinə yəqin ki, yanaşmaq olar və soruşmaq olar ki, uşaqlar, siz bunu ilə nə etməyə çalışmışsınız? Salam, salam. İstəyirsiniz bizim bu qurabı çalmaq? İstəyirsiniz? Gəlin baxaq. Yəni, gözlə, məsələn, bu uşaq, bu ayrı bir sərişlədir ki, bu uşaq da səhiqi olaraq da, yəni, cəsarətli çatır, gəlir, yaxınlaşır ki, istəyirsiniz baxmaq, sual verir, gəlir, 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 baxmaq. İcazə versiniz, onda elə mən bu uşağın müraciətindən sonra... İcazə sizindir, nə istəyirsiniz edin? Müraciət eləmək istəyirəm. Bəli. Uşağın arzusu var və dövlətin strateji niyyəti var. Siz uşağın arzusu ilə dövlətin strateji niyyətini necə bərabərləşdirirsiniz və yaxud arzu və dövlətin strateji niyyəti? Onlar arasındakı əlaqəni siz necə tapırsınız? Yenə bunun arxasında vətənpərvərlik də var, bunun arxasında dəyərlər də var. Məsələn, yəni uşaqlar başa düşməlidirlər ki, bunu ona görə edirlər ki, onların yaşadığı cəmiyyət, ölkə daha yaxşı ölkə olsun. Daha yaxşı ölkə olmaq üçün daha yaradıcı olmalıdırlar. Və yaxud insan dəyərləri. Mən əminəm ki, bu layihə də inklüzivliklə bağlıdır, böyük ehtimalla izah eləyəcəklər. Və məsələn, burada başqa insanlara bir empati hissinin aşkarlanması da var. Yəni bunu edən uşaqlar artıq yavaş-yavaş get-gedə daha da müəyyən mənada irəli gedirlər. Məncə, gəldik. Gəldik. İndi siz mənə izah edin. Nə üçün istəyirdiniz bir bura gələk? Siz hansı məktəbsiniz birinci? Məktəbdə yüz əsləmə. Bilmək. Buyurun, nədir? Gəldik. Layihəniz nədir sizin? Nə haqqındadır? Zrastit. My komanda Kings. Salam, biz Kings komandasıyıq. Biz World layihəsi üzərində işləmişik. Bildiyiniz kimi, artıq çoxdandır qlobal istiləşmə mövcuddur. BMT-nin qətnaməsində deyilir ki, istiləşmə 2 dərəcədən aşağı düşməlidir. 2020-ci ildə isə bu rəqəm 1.2 olub. 2020-ci ildə это число уже стало 1.2 градуса. Bu isə o deməkdir ki, yer kürəsində iqlim dəyişikliyi baş verir. Nəticədə meşə yanğınları, buzların əriməsi və digər hadisələr olur. Lesni pojary, tayni lednikov i drugie происшествия. Necə? Bəs siz bunların baş verməməsinə necə nail olacaqsınız? Bütün bunları alimlər bugün böhran adlandırır. Böhran sözü özü onu deyir ki, vəziyyət ciddidir. Но есть ли решение? Вот некоторые вещи, которые вы можете сделать для нас сегодня. Ancaq bir sıra həlli yolları. Məsələn, bərpa olunan enerji mənbələrinin payı çoxalsa, yeni texnologiyalardan istifadə olunsa, əhali heyvan mənşəli qidalar əvəzinə bitki mənşəli qidalardan istifadə etsə, məişət tullantıları azaldılsa, dünyamız daha sağlam, insanlar isə daha xoşbəxt olar. В нашем мире мечты жизнь на земле более. Görürsüz, burada hər şey ağacdır, güldür, yaşıl enerjidir. Как видите, везде деревья, цветы,
Bizde istifadəsi zelona enerji. Avtomobil əvəzinə elektrik skuterləri, atmosferə zərərli qazlar buraxan təbiəti korlayan avtobuslar əvəzinə isə elektrobuslar işlədilir. Выводящие плохие газы и портящие нашу природу у нас электробусы. Теперь представь. Özünüzü təqdim edin. Как тебя звать? И как тебя звать? Спасибо вам большое. Сау большое. Спасибо. Удачи вам, успехов, ребята. Сау. Давай. Sizin ayağınızı. Sizin ayağı hansıdır? Evet. Cevap danışacaksan sen olur. Sen danışacaksın ya. Çok maraklı olur. Çok maraklı olur. Demek yeri gelmişken Canmazı, artık onların haber verir ki uşaklar da farklıdırlar. Ha, uşaklar da farklıdırlar. Tamamıyla farklıdırlar. Bu onları farklı edir. Tamamıyla farklı. Siz hansı mektepsiniz? Salam benim. Salam. Biz Araya Akademiyasını temsil ediyoruz. Adın nedir sen? Hakan. Hakan, buyur Hakan. Bu fizik kusurlu şəxslər üçün öz-özünü dar edə bilən maşındır. Bu şəhərdir. Bu məsələn bir insan gözü yoxdursa bu maşından rahatlıqla istifadə edə bilər. Çünki bunun qarşısında bu görmə sensoru, onun qarşısında olan məsələn burdadır maneə. Ona kimi olan məsafəni həm ölçür, həm də qarşısında bir maneə olduqda məsələn burada bir maneə var. Onu dayanır onu görən kimi. Çünki fizik üçün şəxs bunu qabaqdakı maneəni görmür, onu dayana bilmir. Dayana bilmir, amma bu gördüyü zaman dayanır. Burada isə dayanacaqdır. Bura kimi çatdıqdan sonra o gəlir bura. Burada dayanacaqdır, bura gəlir bir şey çıxardır. Məsələn, bura bir şey çıxarır, sonra yazır ki, ancaqlara aşa bilərik. Burada ona... Burada ona deyir ki, motivasiya vermək üçün sözlər yazılmışdır. Məsələn, yazılmışdır ki, əngəlləri aşa bilərik. Neçən sinifsiniz siz? Sən içəri soxuşsan. Neçən sinifsin? Üçüncü sinif. Üçüncü sinif. Davam edək. Davam edirik. Təşəkkür edirəm uşaqlar. Çox sağ olun. Sağ olun mənim. Cənab Azir, siz bu festivalı ilk dəfə həm də Elm Naziri kimi izləyirsiniz. Elm Vəqqəsində. Bu necə bir hissdir? Artıq bir balaca müstəvini dəyişirik biz. Yenidən, bunların hər birinin arxasında yaşdan fərqli olaraq təbii ki, məsələn, biz indi orada daha ciddi robotlar yarışı gedir, məsələn. Onun arxasında çox ciddi elm durur. Yəni, məsələn, uşaq robotu dizayn edəndə, yəni bu fundamental elmi bilikləri özündə birləşdirir. Ümumiyyətlə, sərişdə deyəndə biz nəyə nəzərdə tuturuq? Biliklər. Burada uşaqlar bir neçə şey eləməlidir. Bir, bu adamların, yəni bu uşaqların fundamental biliyi olmalıdır. Məsələn, dronu uçurtmaq üçün çəkinin, aerodinamikanın, dron dizaynının və s. fiziki və kodlaşdırmanı və s. bilməlidir. Bu bilikdir. İkinci məsələn, bacarmalıdır. Yəni, digər uşaqlarla əməkdaşlıq etməyə bacarmalıdır. Bizi gəlib ora çağırmağa bacarmalıdır. Öz layihəsini. Biz ki, burada uşaqlar məsələn, bəzən gələn mənə çox maraqlı gəldi. Bunlar hətta tamaşaçı kimi gəlib baxmır, ona müştəri də deyirlər. Çox maraqlıdır. Məsələn, sayılla deyir, 115 müştərimiz olub. Məsələn, bu da özü bir bacarıqdır. Onu təqdim etməyə bacarmalıdır və s. Üçüncü isə önəmli məsələ olan dəyərlərdir. Yəni, o uşaqlar bunu niyə edir? Əncəli olan insana kömək etmək üçün, cəmiyyəti daha yaxşı etmək üçün və s. Yəni, sözümün canı odur ki, burada üçü də bir yerdədir. Yəni, bu tək fundamental elmi biliklər olanda, məsələn, biz onu praktikə gətirib çıxarda bilmiriksə, o elmin belə bir böyük əhəmiyyəti dolmur. Ona görə mən əminəm ki, bu inteqrasiyanı eləməklə, bu səriştəli vətəndaşları yetişdirməkdə belə festivalların rolu böyükdür. Yəni, İnteqrasiya demişkən, kənd və şəhər təhsili necə münasibətdədir indi? Difuziya varmı? Yəni, birləşməyə doğru biz çalışırıq təbii ki. Bizim əsas məqsədlərimizdən biri odur ki, Azərbaycan məktəblərinin hər birində oxuyan uşaqlar eyni imkan əldə eləsinlər. Bu vacibdir. Təbii ki, praktikada fərqlər var. Yəni, yaxşı xəbər odur ki, Azərbaycanın bütün demək olar məktəblərinin hər birində, mən həmişə deyirəm, əlaçı şagird də var, yaxşı oxumayan deyək də, zəif şagird də. Bu həmişə belədir. Yəni, məktəb nə qədər varsa belə olacaq. Müxtəlif səbəblər var çünki və s. Amma imkanlardan danışırıqsa, yəni hamını eyni eləmək çətindir. Amma hamıya eyni imkan yaratmalıyıq təbii ki. Bu mənada, yəni fərqlər müəyyən mənada çalışırıq bilirsiniz ki, indi bölgələrdə məsələn məktəb tikintisindən başlamış, adi, bura innovasiya istiqamətində gedə bilərik. Adi məsələn,
yani gaz, şu istiliği vesaire problemlerimiz orada var. Ama yine de ben eminim ki belli bir müddetten sonra bu farkları minimum indirmeli. Sistemle bağlı bunu eləmək daha asandır. Niye? Çünkü biz indi Azərbaycan 20'den artıq bölgəsində kənd rayonlarında bir sistem mərkəzləri yaratmışıq. O sistem mərkəzləri yalnız o məktəblər üçün deyil, o məktəblərdən kənarda olan uşaqlar da ora gələ bilər. Ona görə bizim bugün 40% uşağımız var burada. Siz yaxınlaşırsanız, yəqin yaxınlaşmışsınız, görmüşsünüz. Demək Azərbaycan bütün rayonlarından burada uşaq var. Bəli. Yəni bölgələrdən var. Və bu mənada yəni o mərkəzlər olmasaydı uşaqlar bura gələ bilməyəcəkdi. Yəni mən çox həqiqətən sevinirəm ki, Azərbaycanın ən ucqar kəndlərindən olan uşaqların da belə bir yerdə iştirak etməsi, həm yerli, həm xarici, həm Bakı, həm digər məktəblərdən olan uşaqlarla bir yerdə yarışması sevindirir və sabah inşallah qaliblərin arasında əminəm ki, biz yalnız Bakı və əcnəbi məktəbləri görməyəcəyik. Yəni belə deyək, bunu bilmirəm indi, amma əminəm ki, yəni xeyli sayda uşaqlar var ki, bunlar harda da olmasından asılı olmayaraq çox maraqlı layihələr ortaya qoyublar. İkinci tutuşduracağımız məsələ özəl və dövlət təhsil müəssisələri arasındakı münasibətlərlə bağlıdır. Burada fərqlər necədir? Burada da yenirəm, obyektiv fərqlər var. Çünki bilirsiniz ki, özəl təhsil müəssisələrində ailələrin bir uşağa görə ödədiyi məbləğ dövlətin məbləğindən həm dünyanın hər yerində bu yuxarıdır. Yəni zaten özəl təhsilin mahiyyəti də budur ki, əgər valideyn istəyirsə ki, öz övladına daha yaxşısını versin, övladını özəl təhsil aparır. Aha. Deməli bu xanımlara baxıram və onların məşğul olduğu sahə zəhmət olmasa belə eləyim, bir dənə oxuyum. Biogaz biotullantıların fermentasiya prosesi. Sizin yaşadığınız Thunberg var idi, Greta Thunberg. Eyni mövzuda o çıxış eləyirdi, mən şahid olmuşam Davos'ta. Siz qlobal istiləşmə prosesində məşğul olduğunuz və təqdim elədiyiniz bu sahənin əhəmiyyətini mənə necə izah edə bilərsiniz? Təşəkkür edirəm. Çox maraqlı proseslər baş verir. Burada yenirəm, bu layihənin nümunəsində, yəni biz bir neçə şey görürük də. Xanımlar birinci, bunun içində həmin o fermentasiya prosesi, biokütlədən qazın alınması, onun həmin o deməli orada yığılması, daha sonra burada belə ötürülməsi və s. bunlar və yaxud da gübrələrin, bu kifayət qədər ciddi kimyəvi, fiziki, riyazi, mühəndislik prosesidir. Bu bir. Siz özünüz eləmisiniz bunu? Bəli, bəli. Siz ixtisaslarınız nədir? Nə ixtisaslar? Biologiya oxuyurlar. Yəni amma bu tək biologiya ilə olan bir şey deyil. Mən onu deməyəcəm. Burada kifayət qədər ciddi mühəndislik var, fizika var, riyaziyyat var və s. bu birinci məsələ. İkinci, bizim tələbələrimiz sağ olsunlar bunu gördünüzsə aydın şəkildə bir dəqiqə bizə izah edirlər. Biz bir dəqiqə əvvəl bunu bilmirdik. Bu ünsiyyət bacarıqdır, ünsiyyət qurma, təqdim etmə, özünü ifadə etmə və s. O olmasaydı biz bu barədə heç də başa düşməyəcəkdik. Bu amma var, tutaq ki var. Amma xanımlar bunu təqdim etməsəydi heç də başa düşməyəcəkdik. Və nəhayət üçüncü çox önəmli məsələdir ki, bunlar bunu niyə ediblər? Çünki qaz olmayan yerlərdə insanlara qaz vermək lazımdır. Yəni onların həm yəqin ki, bu daha çox hindirsiz burada, mən belə başa düşürəm, məişət üçün nəzərdə tutursunuz, amma bunu daha böyük formatında yəqin ki, isinmə və qızdırmaq üçün də istifadə eləmək olar. Yəni bu artıq dəyərdir ki, başqa insanlara bunu necə və burdan artıq komersiyalaşmağa, start-up'a və s. gedən yol buradan başlayır. Yəni bu yoxdursa, start-up öz-özünə ola bilməz. Mənim həmişə dediyim budur. Yəni biz start-up haqqında çox danışırıq, amma bunun hər hansı biri yoxdursa, bu üç şeydən, yəni fundamental elm mütləq olmalıdır. Yəni bu fundamental elmi istisna etmir. Fundamental elmi biologiya, kimya, fizika olaraq həm məktəbdə, həm universitetdə öyrənmək lazımdır. Həmin o bacarıq, yəni bunu təqdim etmə, satma olmasa bu haqda heç kim bilmir. Amma bunun arxasında yenə bir dəyər olmalıdır ki, bu niyə lazımdır, nə üçündür bu, faydası nədir? Bu üç şey olanda artıq bunun komersiyalaşması, fikirləşmisiniz ümumiyyətlə komersiyalaşma ilə bağlı, yoxsa hələ ki yox? Yəni komersiyalaşma ki, onun sonra satılması... Bir, yəni bir şirkət qurulması məsələn. Təşəkkür edirəm qızım, çox sağ olun. Sağ olun, sağ olun. Canbazım, həm yadımda sizin təyin olduğunuz gündür. Və mən yadıma salıram, prezident sizi təyin edərkən maraqlı bir diyalog olmuşdu. Və o diyalogun bir hissəsi də bəzi peşələrin köhnəlməsi və yeni peşələrin yaraması ilə bağlı idi. Biz sizinlə müxtəlif vaxtlarda fəaliyyətimizlə əlaqədar müsahibələr götürmüşük. Amma ilk dəfədir ki, sizə verilən tapşırıqların
neticesiyle baş başa sizinle müsaade edelim. Bu sözüncə hələ prosesin başlanğıcıdır. Mən istəyirəm onu biz başa düşək. Yəni bu nə mənada? Biz burada hələ ki həvəs yaratmaq, yönləndirmə, istiqamətləndirmədəyik. Yəni bunun peşəyə çevrilməsinə biraz daha çox zaman lazımdır. Tam səmimi deyirəm. Yəni bu uşaqlar buradan sonra bir peşə ixtisası. Yəni məncə cənab prezidentin verdiyi tapşırıqlar təbii ki bizim işimizin əsasıdır və biz onu icra eləməyə əldə çalışırıq ki ortaya bir işlər qoyulsun, amma eyni zamanda da burada məsələ nədən gedir? Burada məsələn tutaq ki biz müxtəlif yəni istiqamətlər görürük, amma bunların hələ adı yoxdur. Yəni peşə olaraq elə peşələr var ki biz onların adını heç bilmirik. Yəni bu uşaqların ola bilər elə peşə və sahələri olsun ki biz indi onların adını bilmirik. Biz bu dəqiqə əgər bu adamlarda əvvəl də sadaladığım səriştələri formalaşdırırıqsa, yəni uzun müddətli vədədə 10 ilə 15 ilə həqiqətən də bu qədər vaxt lazımdır. Yəni bu 5 il olmayacaq. Məsələn bağçada yaşayan uşaqlar var da burada 5 yaşda, 6 yaşda. O əmək bazarına 15 ildən sonra girəcək. Amma o uşaqla bu uşaq bunu görməyən uşaq arasında mütləq fərq olacaq. Bizim gələcək peşə odur ki, gələcəyin deyək peşə istiqamətləri və adlarını indi tapmaq belə biz bunu fikirləşsək də sizinlə tapa bilmərik. Məsələn siz məktəbdə oxuyanda yəqin ki sosial media marketoloqu peşəsi yox idi və yaxud data təhlili üzrə mütəxəssis yox idi və s. Yəni deyəndə o nədir bilmirdiniz, amma o adamlar indi var. Mən deyirəm o adamlar necə yaranıb? Bunu biz bəzən yeni peşə deyəndə bir şey başa düşməliyik ki, istənilən yeni peşənin arxasında həqiqətən də köhnə dırnaq arasında fundamental elm durur. Məsələn, süni intellekt yenidir deyirik, amma süni intellekt neçə illərdir var artıq. Amma o elmi dairələrdə idi. İndi bu artıq sirayət edib çıxıb belə deyək əmək bazarına məsələn. Və yaxud IKT mütəxəssisi məsələn IT mütəxəssisi deyirik. Onun arxasında kökündə illaçı çox ciddi riyaziyyat durur. Məsələn o riyaziyyat yoxdursa, IT mütəxəssisi də yoxdur. Mən onu demək istəyirəm. Bizdə hərdən yanlış bir formalaşır ki, riyaziyyatı oxumadan da yaxşı IT olmaz. Yəni fundamental riyaziyyat olmalıdır. Yəni mən onu demək istəyirəm ki, bunun arxasında fundamental elm durur. Yani bu çox vacibdir. Bugün Azərbaycanda çox maraqlı bir iki proses gedir. Bəli. Mən onların ikisini də əslində eyniləşdirirəm. Bu da təlimdir. Bəli. Biz eyni zamanda Azərbaycan Türkiyə hərbi təlimlərinin də şahidi olmuşuq. Burada deyəcəm ki, Türkiyə hissəsinə gəlib çatdıq. Bu Türkiyə çoxdur bizim tərəfimizdə. Oyundakı amaçları diskleri düşürüp yerden karşıya fırlatmaya çalışıyorlar. Dilerseniz beraber 3'ten geriye sayalım. Ya da siz başlatın isterseniz başlayın. Siz geriye... başlayın. Biz ne kadar saf el yani. Biz sonra. Yani siz başlayın. Tüm şey. Arkadaşlar hazır mıyız? Hazır mıyız? Are we ready guys? Bu da plastik alın. Bu da plastik alın. Yaşa alın. 3, 2, 1, go! Bir dakika vaxtları var. Bir dakika içinde. 45 disk var. Ve o sahada da 2 xallı, 3 xallı, 4 xallı, ən dibdə isə 1 xallı. Hər gördüyünüz parasanı. Qazaqlar var, getdilər. Qazaq şu an məktəblər. Aha, bu tutubla qaldıra bilməyiz. Var hələ sözü dizayn edib. O gözü başqa cür dizayn edilmişdir. Bu başqa cür dizayn edib. Bizi qaldıra bilməyiz. Robotu qaldıra bilməyiz. Aha. Bu neyin ədəndə? Diskin hər biri düşdüyü yerə düşdüsə 1 xallı mənim. O disklər məsələn, baxın orada 4, 5, 6 dənə disk. Hazırda 4 xallıqdadır. 3 dənə disk 1 xallıqdadır. Yəni o divara yaxınlaşdıqca şey yox. Daha 4, çox xalladır. Hə, 3-ü ən dib 1 xaldır. Sonrakı 4 xal, 3 xal, 2 xal. Aha, bravo. Bu məsələn 10 xal yığmış olurlar. 10 xal yığdılar. 8 saniyə qalır. Hazırda 8, 5, 2, 5 xal yığılır. Və o sahənin içində çıxı var. Yalnız ikisi keçdi deyir, vaxta görə ikisi keçdi. Bir raunddu yoxsa bir neçə dəfə? Yox, yox, hər komanda 7 oyun oynayıb. Dünənlə bugün birlikdə 7 oyun oynayıb. Və 7 oyunun nəticəsində oyun olaraq hazırda oyunlar bitir, final oyunları olacaq. Qazaxıstandan da bizim uşaq komanda var. Bu komanda Qazaxıstan komandasıdır. Bunlar indi məşq eləyirlər. Bu yarışdır. Bu dünyaca məşhur deməli robot yarışıdır. Və mahiyyət etibarilə nədən ibarətdir? O robot uşaqlar özləri düzəldib. Aha. Matça da baxarıq indi. Hə, qısa olaraq nə etməlidir? Yəni burada iki komanda indi yarışacaqlar, amma ümumiyyətlə 4 komanda olacaq. 4-dən ikisi bir-biri ilə yarışır. Amma onlar ikisi də bir-birini tanımırlar. Bircə yarışmalıdırlar amma. Aha. Və gördüyünüz kimi iki meydan var. Bu sarı rəngli deməli əşyaları götürüb
həmin o səbətə atmalıdır robot. Robotun dizaynı elmdir. Burada çünkü mühendislik de yine var, yine de fizika var, yine kodlaşma var. Bu C++'da kodlaştırılır. Şimdi bunlar mesela burada artık neyi orada səhv olub onu düzeltmeye çalışırlar. Yani hal-hazırda. Normalde hepsi yarışa baksa daha çok yani boşa düşecek. Çünkü orada hem müdafiye var, hem hücum, yani göy ve kırmızı komandolar. Ama sualınıza qayıtsaq, bu çok vacibdir ki, ne olursa olsun, istəyir hərb sayısı, istəyir İqtisadiyyat sayısı, istəyir müxtəlif mühəndisliyə sahib. Bunun kökündə həqiqətən də elm durmalıdır. Yəni bacarıqlar və elm durmalıdır. Salam. Siz hansı komandasınız uşaqlar? Hansı məktəbsiz? Adaskol və Şəvəri, Adaskol. Siz burada tanış olmuşsunuz yoxsa əvvəldən tanış? Nətər ayrı-ayrı məktəblərdən? Çox. Əvvəl eyni məktəbdə. Məktəbdə oxumusunuz, ayrı-ayrımız. Hə, boş. Siz hansı məktəbsiz? Quba Fizika. Quba Fizika yazılı uşaqlar. Komandamızın biri Qubadan gəlir mənim. Bəli. Biri Bakıda hazırlaşır. Başlayaq. Hani daha yaxşı başa düşəcəksiniz ki, 4 robotdur. Yəni 2 komandadır. Amma bunu hamısını özləri, yəni bu Josh ki belə özləri kodlaşdırırlar. O əvvəldən yəni oyun deyil bu. Yəni o özü qurulmuş. 2 1 başla. İndi kod üzərində işləyir. Şimdi ilkin mərhələdə indi bitəcək və aha birini atdı görürsüz. Bu da buradır. Bu kodla olan hissəsidir. İlk 15 saniyədə kodla kim qabağa düşdüsə, ondan sonra davam. Siz Türkiyədən hakim olun. Siz bunun, mən bildiyim nələrə, baş hakimsiniz hətta. Hə, bu mavi komanda da... Otonom kazanan mavi ittifak. Mavi komanda bu 15 saniyə kazandı, şimdi sürücü kontrolünə geçiyorlar. Mavi keçir, yoxsa hər ikisi keçir? İkisi də geçecek. Amma kazanmaq nə deməkdir? Point verirsiniz ona. Bir, başla. Getdilər. Şimdi bak müdafiə olunacaklar birbirine. Hem müdafiə var burada, hem atmak var. Bak sen yığır, kim çok atlısa. Bak bu bıraktır, bu bıraktır. Hoppa, üçün atlıyor. Pis yerde de yanmış ama. Aslında benim o mavi komandada hazırda. Yukarı atsaydı 5 hal özüne kazanır. Aşağı düştüğü zaman kırmızı komandaya bir hal vermiş olur. Ona göre burada mühendisliği elə qurmalıdır ki, mütləq dəqiq atışları elə bilsin ki, halı özünə götürürüz. Her şey değişir. Her şey değişir. Yani təhsil belə olmaz. Bəli. Uşaq oturmuşuq. Bəli, bəli. Uşaq qapıya təhbib vurdu. Bəli, qapıya təhbib vurdu. Bəli, süpürgə belə gəlir. Söhbət oldu. Bəli, mən onun danışırdım bayaqları ki, gələcəyin peşəsi, gələcəyin təsiri. Və yadınızda mən soruşdum ki, biz neçinci əsrdəyik? Bilirsiniz, mənim yadıma bizim Cəbiş müəllim bu məsələn amma ən axırıncı da ha. O demək istəyirəm ki, bizdə bunu eləyə bilən uşaqlar var ha. Bundan o tərəfi yoxdur. Yəni Vex Robotics-də ən yuxarı sayılır da, yox? Evet, şey yarışma. Ən yuxarı yarış. Yəni bizim də Quba liseyin uşağı bunu eləyir də. Sizin üçün çox çətindir. Siz de söyleyin getirin ki burada bu prosesleri izleyirsiniz. Eyni zamanda neftçinin müşahidə şurasınızdır. Basketbol var. Basketbol var. Burada benzer mesele var. Ya bu dəfə elədir. Cənəl futbol olandı. Həmişə səbət olmur axı, o da var. Həmişə səbət. Yo, yo, bu il səbət. Cənəl başqa şey eləyir. Hayır, bu səbətdən baxanda hə. Bu yəni həmişə səbət yaxşı. Futbolumuzun gələcəyini görürsüz. Futbol yaxşı. Orada da eyni şey eləmək lazımdır. Kütləvi yaratmaq. Cavaz, bu bizim indi ənənəvi anlayışımıza görə belədir ki, məsələn, olimpiada yarışları keçirilirdi. Olimpiada yarışlarında qalib gələnlərin müəyyən üstünlükləri olurdu. Hətta mənim yadımdadır ki, bu yaxınlarda bir neçə çox uğurlu... İndi də elədir, var, var, var. Belə festivalların nəticəsi, olimpiadaların nəticələri ilə yəni eyniləşdirilir mi? Tutaq ki, hansısa bir üstünlük olur mu? Yox, amma məncə biz o səviyyəyə qalxmalıyıq da, yəni ora doğru gedirik. Yəni, olimpiadada iştirak edib yəni, adam qalib gəlibsə, burada da qalib gəlibsə, müəyyən üstünlükləri olmalıdır. Biz ora doğru gedirik. Sadəcə olaraq, məncə ona gəlib çatmalıyıq ki, həqiqətən də bu hamı üçün əlçatan olsun. Onda bu ədalətli olar. Yəni indi hal-hazırda bu pilotun nəticəsidir. Yəni 100 min uşağın nəticəsində biz bura bu 100 min uşaq dediyimiz onların böyük əksəriyyətini bu sentyabrda başlamışıq. Yəni siz daha çox hələ əvvəlki ikili görürsünüz. Yəni 2019, 2020, 2020, 2021. 21, 22-ni də görürsünüz. Amma 22, 23-ü hələ görmürsünüz. Gələni görəcəksiniz. Mənim yadıma düşür müxtəlif mərhələlər. Bir mərhələdə yadınızdadır Əlif Zəbər, Ə, Bey Zəbər, Bə, Tey Zəbər, T. Əqrəb, əqrəb qışqırıb qaçan uşaqlar. İkinci mərhələ bizim Cəbiş müəllimin dərsləri yadınızdadır da. Atın quyruğunun hər tükü elmə xidmət edəcək. Bugün tamamilə başqa bir mərhələ deyil. Və
Yani bizim olarak daha praktik danışsaq, planımız nədir? Biz bunu niyə edirik? Biz bunu başlayanda təxminən 7000 şagirdlə başlamışıq. Yəni məncə həmin o 7000 şagird və burada indi bəlkə də siz onları Vex-də gördünüz. Yəni bizə şagirdə də vaxt lazımdır ki, o bir yerə gəlib tutsun. Dronlarda var bəziləri və s. Daha sonra biraz yuxarı qalxdıq, 30 minə, indi 100 minə qalxdıq. Bəlli bir sayı qalxandan sonra mən əminəm ki, məsələn 2026-ya qədər planımız təxminən ora gəlib çatmaqdır. Çatdıqdan sonra bu və rəqəmsal bacarıqlar layihəmiz də var. Onu da unutmayaq, o da böyük layihədir, kodlaşma bir yerdə. O iki aləti birləşdirib tədris planını əsaslı şəkildə dəyişməliyik. Yəni bizim tədris planımız təxminən 90 ilə yaxındır ki, demək olar eyni qalıb. Yəni düzdür, dərslərin məzmunu biraz dəyişib, amma aşağı-yuxarı bax, o tədris planının mahiyyəti bu olmalıdır. Yəni, uşaq səhər məktəbə gələndə heç olmasa, demirəm, yenə deyirəm, bu mən dedim, fundamental ölüm öyrənməyə çox qədər vaxt lazımdır, o öz yerində. Amma uşağın həftə ərzində tədris planında bir neçə saat bu tipli layihə əsaslı öyrənməyə mütləq qaydada ayrılmalıdır və biz ora doğru gedirik və mən düşünürəm ki, sürətimiz də belə baxanda pis deyil. Yəni 300 min bizim artıq rəqəmsal bacarıqlarda uşağımız var, 100 min buradadır və bu sürətlə artır və mən təbii ki, fürsətdən istifadə edib məhz bu sistem layihəsinin bu mərhələyə gəlib çatmasında tam səmimi və açıq desək, bu ölkənin birinci prezidenti Mehriban xanımın da xüsusi bu layihəyə olan diqqəti, qayğısı və dəstəyi nəticəsində mümkün olub ki, biz çox sürətlə gedən biri. Yəni və bu mənada mən inanıram ki, biz bu layihəni bir az irəliyə apara biləcəyik. Bugündə yaşamaq yaxşıdır, keçmişi yaşamaq çox yaxşı hissdir. Amma qürur verici gələcəkdə yaşamaqdır və təşəkkür edirəm ki, biz sizi ilə birlikdə çox yaxşı bir vaxt keçirdik gələcəyimizin içində. Çox sağ olun, sağ olun, sağ olun, sağ olun, sağ olun, siz də sağ olun. Çox sağ olun.